bir aydı departament orada onları başa salabilmek için gedin diye anla stanovkada. Hamısı gene kimde diye anla. Cibimə necə girsən? İki oğlansan, dilənsin, dilən. Necə qala, nə qışqırırsan? Dilən çözün sən. Bəs başına bax. Bəy kimi girmə, cibində bir qəpik də pulu yoxdur. Düz deyir, dayı bırak. Cibimə pul qoydu. Bir avro oldun camaatın içində.